Ayak videosu çektim. Orada otladırdım ama yani pis çıktı. Böyle sildim yani. Sildim demeyeyim, videomu durdurmuştum yani, açmak istəyəndə səhvliklə videomu bağladım yani. O da 3 dəqiqəlik videoydu yani. Ben onu yani nətər paylaşa bilərdim. Şimdi yani orada eləəcəklər, amma otlattım yani, boykanda tuttum yani. Bilənlər bilir ki, boyka uça bilir və yerdən qalxa bilir. Nə bilim, yerdən düşə bilir. Çox da yaxşı uça bilməsə də yani. Böyükcə yani inkişaf edəcək. Dişilərin də qanadları çıxır. Bu arada mən yani xoruz yalanmamışam. İndi bu ayın yanvar ayının axırı, bu ay demək yanvar ayı. Yanvarın axırı mütləq %100 yani mən bir dənə erkək ördək alacağım yani. Krasnodar almaq fikrim var. Yani ucuz tapsam krasnodar alayım, tapmasam da yani məcbur başqa rəng alacağım. Dişilər də gördüyünüz kimi yani 7 dənə dişi var. Biri hani, biri de orada. Dəqiqə buradadır. Şimdi video niye belə düşür mən də bilmirəm yani, soruşsaz. Çox bulanlıqdır yani. Ne diyeyim yani, kusura bakmayın deyib, ne diyeyim. Ödəklərin son durumu belədir yani. Yani vəziyyətləri belədir, yaxşıdırlar yani. Yeni aldığım da oradadır. Bu arada dostlar, bu ağlı qaralı bilirsiniz de yani, videomda göstermişəm. Bilənlər bilir yani, videolarımı izləyənlər. Ağlı qaralını yani bunlardan yaşca yekədir yani, hamısından. Yani video ağlı qaralının maskası da çıxıbdı, amma bunların hiçbirinin maskası yoxdur. Yani ağlı qaralı burada boykanla döyür. Yani bu dişilərin hamısını döyür, amma bir dənəcə baxın, bax. Hani o dişi, hə, budur, dəqiqə. Baxın, yox bu deyil, o birisi dişini. Baxın, bu dişini döyə bilmir yani. Ağlı qaralı ördək, xoruzlu fərəli. Baxın, bunların hamısını döyür. Amma orada bir dənə qara fərə var, onu döyə bilmir. Yəni nədənsə mən də bilmirəm. Boykanla döyür, amma o fərəni döyə bilmir. Yəni ona görə lider o fərədir yəni. O arkada qara bir dənə fərə var, zümrüdü beli. Beli zümrüdü, baxın bu fərə onu döyə bilmir yəni. Ona görə də lider odur. Onun da adı ilə belə liderdir. Bunun adı boyka, lider. Aslında bu ağlı qaralının adını lider qoyacaqdım, amma o qara fərə bunu döydünəcək. Qara fərənin adı liderdir. Onun adına lider qoyum. Boyka. Yani adı boyka deyə. Bunun adı başkandır yani. Başçıdır bunun adı da. Yani başçı olmasın, başkan olsun. Ağlı qaralının adı başkandır yani. İkinci ən güclü ördəkdir, başkan olsun adı. Boyka, lider, başkan yani lider. O boykanın arxasındakidir. Boykanın maskası baxın, bir hələ çıxmayıb. Yəni yeni ilinizi hamınızın təbrik edirəm dostlar. İzləyənlərin də, izləməyənlərin də yəni. En azından bir videomu belə izləmişsinizsə, yəni izləyənlərin yeni ilini təbrik edirəm. Yəni hamının yeni ilini təbrik edirəm. Yeni il yani Hristiyan bayramı değil yani. Düzdür, Hristiyan bayramıdır. Yeni il Hristiyan bayramı değil. Yani Hristiyanlar Noel bayramı değil. Yani Noel bayramı Hristiyanlarındır. Yeni il ama yani yeni ilə keçir, yox. Bütün insanların, Hristiyanlar, Müslümanların hamının bayramıdır. Ördəklərin də son vəziyyəti belədir. Yəni video bulanıqdır. Niyə belə oldu bilmirəm. Toyuqların da son vəziyyəti belədir. Bir də otun üstündə bir dənə zula tap. Yəni ördəklər baxın orada. Ördəkləri göstərəcəm indi. Baxın, burada yenə zula tapmışam. 3 dənə də yumurta var yəni. Dənə tər yumurtayıblar da. Mən də bilmirəm. Yumurtaları da azaldıqlar dostlar. Ben 2 dənə götürmüştüm. Bunda 3 dənə var. Təzə aldığım ördək maşallah çox yekəlikdir. Bunlara yemi kəsmişdim, amma təzə aldığım ördəyə görə yenidən yemə başladım. Yəni mən bu bayram qutarına qədər yəni bir həftə tətildə bilirsiniz ki, yəni böyündən gəlin səhərlərim yəni yeni ildir. 31 dekabr. Yəni səhərdən başlayıb 6-cı günə qədər yumurtalar yığacam, yəni satanda. Hardasa bir, yəni 2, 4 dəqiqə qoyu hesablayayım, nə qədər eləyər. Hardasa bir 20-30 dənə yumurta edəcəkdir %100.
Yani 30 tane yumurta da yani ikinci gündən birinci gün heç, bu gündən dünən heç, yəni üçüncü gün, dördüncü gün, beşinci gün, altıncı gün, 4 gün var arada. 4 günə də yəni 20 yumurtam eləyərlər. Yəni laf olsun bazar günü aparım satım 5 gün. 5 günə nə yumurtayarlar? Yəni mən 30 yumurta hesablayım 5 günü 9 manat eləyir. 9 manatın üstünə 1 manat da qoyacağım, bir dənə balaca orada yazacağım. O dedimi yəni üstünü 20 manat dedi, balaylar almadım. Onların birini almaq fikrim var yəni. Həm də heç mən bala vaxt orada keçirtməmişəm, lal ördək keçirtməmişəm. Yəni səsli ördək keçirtmişəm, lal keçirtməmişəm. Həm də ilk dəfə lal ördək balası keçirtməyi denemiş olarıq. Baxın, bunların yanaqlarda yəni çıxır. Bir həftəyə bunlar da boykanlı demişdim, bir həftəyə uçacaq 3 dəqiqədə. İndi bunların baxın qanatları var. Yoxdur deyil, amma yəni uça bilmirlər. Çox gözəl qanatları var. Özü boykan qanatlarından. Bakalım şimdi olacaq bunların qanatları. Boykan qanatlarından çox uzundur. Video hava sisli də deyil, yaxın. Deyək ki, baxın. Hava günlüdür, amma videoda gün belə bulanıq düşür. Aha, düzəldi azca. Baxın, buralara ot koydum, saman. Saman koydum, yəni doldurdum, bir iki kubik koydum. Rahat olsun. Ördəklərin damlasıydı burada. Yolların bildiğiniz gibi. Burası ise boş kümesimizdi, yani damlası. Bura 1+1 ördək demiştim. İnşallah yine vaxtsa edərim onda. Burada toyuqlarımızda yani son olarak sama var. İndi bilmirəm niyə. Kimisi toyuqlara baxmaq istəmir, kimisi nəbim toyuqlara göstərməyim o qədər xoşlayan yoxdur yəni. Və yenə mən hamısını göstərəcəm yəni. Bunlar belə eşələnirlər. Heç bir toyuğumuz axsıyır. Yəni toyuqlarda axsama var. Keçən səfər bir axsadı, yəni sağaltdım. İndi bir axsıyır yəni. Bilmirəm yəni elə hər gün bir toyuq axsasa da mən baxdım. Yəni baxın bu qəhvəyə kimi olan toyuq axsıyırdı. O sağaldı yəni rahat qaçıb eləyir, qaça bilmir. İndi bu toyuq axsıyır. Elə o günün qabağında dursun, baxın o toyuqdur. O günün qabağında dursun, elə açılsın. Elə ona isti yaxşı. Ördəklərə tərəf. Ördəklər də, ördəklər haqda da bir məlumat göstərsəz. Elə bir məlumat da verim ki, ördəklərin neçə ayından sonra yəni yerindən ayırmaq lazımdır. Neçə aylı olana qədər yem vermək lazımdır, belə deyək. O qədər də məlumatım yoxdur. Yəni, amma siz yaxşı, belə kənd həyatında, yəni elə belə damazlıq üçün saxlayırsınızsa 2 ay yarımlıqda, 2 ayında, mən səsli ördəkləri 2 ayında ayırdım. Lal ördəklərdə 2 ay yarımında, 3 ayında ayıra bilərsiniz. Ona görə kəsimə aparırsınızsa 4 ay yem verib kəsə bilərsiniz. Yəni 4 ay yekəldirsiniz, bala ördəyə yem verirsiniz. 4 aydan sonra bir şişir, yəni yekəlir. Gündəlik yemini bol əsas, qabağından əskiləməsəz 4 ay polunu bəsdir. Bunlar da belə oturum. Yəni video gələcək son vaxtlar tez-tez videolar çəkəcəm, yəni da tətildir. Bir həftə boyunca, bir həftə deməyək ki, da böyüyün səhər belə günlər video gələcək yəni. Baxın döyür ağlı qaralı ördək digərlərini. Bacılarını döyür, amma bacıları deməyək, yəni sürüsündəki fərələr deyir, amma bir dənə o qara fərəni lideri döyə bilmir. Adı lider toyuğudur, nədir? Lider toyuğu deyil, amma ördəkdir. Güclü olduğuna görə, yəni bu ağlı qaralı ördək, xoruzlu fərəli bunların hamısını döyür, amma bunu döyə bilmir. Baxın, burada bir qara ördək var, onu döyə bilmir. Ona görə o qara ördəyin adını, baxın bu qara ördəyin adını lider qoymuşam. Ağlı qaralı ördəkdəki, yəni başkan qoymuşam adını. Niyə başkan qoymuşam? Çünki ikinci ən güclü ördəkdir. Birinci ördəyimiz qara fərədir. Yəni boykada 3-cü yerdir, ya 4-cü yerdir, bilmirəm. Boyka çox zəifdir, amma böyüyəndə yəni lider boyka olacaqdı. Amma lider boyka olsa da lider fərəmin adı dəyişməyəcək. Çünki o fərələrin lideri olacaq. Başkandakı olduğu kimi qalacaq yəni. Yəni dostlar,
İstədim belə 10 dəqiqəlik bir video çəkim. Yəni 10 dəqiqə oldu, amma hələ durdurmayacağım. Sonra bağışlayın. Yəni yeni ördək aldım. 9 ördəyim oldu. 8 idi. 8 fərə bir xoruz, yəni 9 dənə. Yəni indi düz ördək sayımız biraz azdır. Az deyil əslində, normaldır. 9 dənə ördək, yəni yaxşıdır. Bir dənə də xoruz olsa, yəni tam belə qəşəng krasnada yetişmiş xoruz olsa, yəni da xoruzda amma cavan, yəni olsa, yəni tam sürümüş, yəni hazırdır. Yəni yumurtlama dönəmlərinə hazır olurlar. Fərələrimizin bu dəqiqə hamısı, yəni yumurtlama dönəmləri vaxtı, yəni yumurtlamağa hazırdır. Bir dənə maskalar qalıbdı, onlar da 1-2 ay yəqin ki çıxar. 1-2 aydan sonra bunlar tam yəni yumurtlamağa hazır vəziyyətə gələcəklər dostlar. Videonu durduram. Videonu durdurum, açsın dostlar. Yəni dediyim kimi 1-2 aydan sonra ördəklərimiz tam yumurtlama vəziyyətinə gələcək. Bu yeni aldığım ördək də pis deyil. Yəni prosto quyruğuca yoxdur. Onu dünən ördəkləri apardım. Orada setkamız var, bilirsiniz. Yəni ora qatıram. Ora qatıb yem verdim dünən. Çox xoşuma gəlir, yəni 2 dənə qav da verdim. Amma yəni qav sayını 3 eləyəcəm. Əslində 2 qav da yəni rahat yeyə bilirlər. Həm də ördək sayı da azdır. Rahat yeyirlər, amma 3 qav da daha rahat. Və yaxud da elə bu kalotu aparıb ora qoyacam. Heç ördəklərə bu qazanı da, su qavarını ora qoyacam da. Yəni bura gətirməyəm. Toyuqların suyunu ayıram. Toyuqlarda nədirsə axsama xəstəliyi var, yəni. Toyuqlara net su verirəm mən. Ördəklərə amma olmaz net. Ördəklərə ziyandır, lal ördəklərə net ziyandır deyə lal ördəklərə verə bilmirəm o netli sudan. Ona görə də toyuqları susuz qalır, net. Əslində susuz qalmır, su tökürlər, lal ördəklərlə birdə içilər. Netli susuz qalırlar, yəni. Net tökə bilmirəm sularına. Ona görə də yəni belə məcburam. Yəni sağ olun dostlar, salamat qalın. Videomu qədərdir. Kanala abunə olub, like atmağı unutmayın. İstədim bir dənə qısa video çəkim. Qısa deyil, yəni mən 15 dəqiqəlik də çəkə biləm, belə çəkdim. Ördəklər də son durumu desəz belədir. Yəni üzdürmürəm, qışdı deyə söyüq olar, amma belə həyətdə gəzə bilərlər, amma üzdürmək xeyir. Belə o dam uçurdu. Baxın, o yumurtlama damını qəşəng sərgiyə salıb. Buralar da boşdur, yəni ördəkləri. İndi hələ ördəklər yaxşı uça bilmir. Uça biləndə hamısını kom uçurdacaq. Yəni sağ olun, salamat qalın. Kanala abunə olub, like atın.